Mən Oqtay Lətifli, London Universitet Kollecinin Astrofizika fakültəsinin 1-ci kurs tələbəsiyəm. Bu videoda Beynəlxalq Astronomiya və Astrofizika Olimpiyadası barədə məlumat verəcəm və keçən ilin, yəni 2025-ci il 18-ci Beynəlxalq Astronomiya və Astrofizika Olimpiyadasının nəzəri turundan birinci sualı həll edəcəm. Beynəlxalq Astronomiya və Astrofizika Olimpiyadası barədə məlumat verim. Bu olimpiyada hər il avqust, sentyabr və oktyabr aylarında təşkil olunur. Olimpiyadada hər ölkədən 5 şagird və 2 komanda rəhbəri iştirak edirlər. Həmin 5 şagird high school students, yəni 9, 10, 11-ci siniflərdən şagirdlər olur. Həmin şagirdlər 4 mərhələ üzrə 600 baldan ibarətdir. Həmin 4 mərhələ bu mərhələlər üzrə yarışırlar və şagirdlərin, yəni iştirakçıların yarısı medalla təltif olunur. Burada bürünc, gümüş və qızıl medal nisbətləri mediana görə müəyyən olunur. Məsələn, keçən ilin nəticələrinə baxsaq, burada birinci yer, yəni ən çox bal toplayan Amerikalı şagird 438.5 bal toplamışdır 600 baldan. Və gümüş medalın sərhədi 276 bal, bürünc medal isə 222 bal olmuşdur. Və median bal isə 174 bal olub. Yəni 600 baldan 174 bal yığan şagirdlər medalla təltif olunublar. Bu olimpiyadada Azərbaycandan 2 bürünc və 2 əvəzləndirici mükafat qazanıb şagirdlərimiz. Onların arasında mən də varam. Və bu videonu çəkməyin məqsədi əslində bu video davamlı olacaq və mən növbə ilə bütün astronomiya və astrofizika olimpiyadasının suallarını izah edəcəm, mövzulardan izah edəcəm ki, birbaşa sualları həll etmək çətin olmasın. 600 balın 300 balı nəzəri turdur, yəni theory examination. 150 bal data analizi mərhələsi, 150 bal isə müşahidə və planetarium mərhələlərini əhatə edir. Nəzəri turda 12, 13 və bəzən 14 sual olur. Son suallar uzun, orta suallar və qısa suallardan ibarətdir. Və burada əsas olan mövzuları yaxşı qavramaq, hər mövzuya uyğun suallar işləmək çoxlu və vaxtı düzgün bölməkdir. Bu qədər Beynəlxalq Astronomiya və Astrofizika Olimpiyadası ilə bağlı. Bir də onu qeyd edim ki, bu olimpiyadadan medal qazanan şagirdlər gələcəkdə universitetə qəbul prosesində məsələn, ən yaxşı universitetlərdən biri olan MIT Beynəlxalq Astronomiya və Astrofizika Olimpiyadasını tanıyır və burada medal qazanan şagirdlər daha çox şans qazanırlar qəbul olma prosesində. Və ona görə də, əgər həvəsiniz varsa astronomiyaya, bu olimpiyadanın seçmələri üçün iştirak etməyinizi məsləhət görürəm. Bunun üçün ilk mərhələ Azərbaycan Astronomiya Olimpiyadasıdır. Oradan qalib olan şagirdləri isə sonradan dərslərə cəlb olunurlar və həmin dərslərdən sonra seçmə imtahanından 5 nəfər Azərbaycanı təmsil etmək üçün seçilirlər. Beləcə başlayaq birinci sualdan. Daksha missiyası. Daksha 2 peşdən ibarət təklif olunan Hindistan missiyasıdır. S1 və S2 yer ətrafında eyni dairə və orbitdə bərabərli 7000 km radiusu ilə, lakin 180 dərəcə faza fərqi ilə dövr edir. Bu peşlər yüksək enerji sahəsində kainatı müşahidə edirlər. Daksha peşlərinin hər biri bir neçə düzbucaqlı detektorlardan istifadə edir. Hansı ki, burada göstərilib. Göydəki bir mənbənin yerini müəyyən etmək, anlamaq üçün Daksha missiyasının sadələşdirilmiş modelindən istifadə edəcəyik. Fərz edək ki, S1 yalnız 2 eyni detektora malikdir. D1 və D2. Hansı ki, burada göstərilib. Hər biri A bərabərdir 0.5 kvadrat metr sahəyə malikdir. Və şəkildə göstərildiyi kimi qeyri-şəffaf montaj M-ə bərk edilmişdir. Bu da üçbucaq prizma şəklində montajdır. Detektorlar Y oxu boyunca simmetrik olaraq X-Y müstəvisinə perpendikular müstəvilərdə yerləşir. Yəni, burada şəkildə göstərildiyi kimi Y və X oxu.
və bir-birlə 120 dərəcə bucaq əmələ gətirir, hansı ki, bu alfa bucaqdır. Sualımız budur ki, uzaqda yerləşən və x-y müstəvisində olan bir mənbəni müşahidə edərkən D1 detektoru, yəni bu detektor, P1 bərabərdə 2.7 vurun üstü mənfi 10 joule bölü saniyə gücünü və D2 detektoru isə P2 bərabərdə 4.7 vurun üstü mənfi 10 joule bölü saniyə gücünü qeydə alırlar. Mənbənin mövqe vektoru ilə müsbət y oxu arasındakı bucağın, yəni eta bucağını təxmin edin. Müsbət y oxundan saat əqrəbinin əksinə istiqamətdə ölçülən bucaq müsbət hesab olunur. Yəni bu istiqamətdə. İndi isə həllə keçək. Demək, bizim bu şəkildə çıxacaq prizma şəklində montajımız var. Bu bizim detektorumuz, bu da ikinci detektorumuz. Deməli, 1 və 2. Bu bucaqlar alfa bölü 2'dir. Burada 90'dır. Burada 90 çıx alfa bölü 2. Eyni ilə də bura. Və şərtimizdən məlum olur ki, P1'ə düşən güc P2'ə düşən gücdən azdır. Yəni ki, bu mənbə Y oxundan solda, yəni ikinci lübdə yerləşəcək. Hardasa bu tərəfdə yerləşəcək. Ki, biz onu bilirik ki, əgər şüa perpendikulyar gəlirsə, onun 100% qeydə alınır. Yox, əgər paralel gəlirsə, yəni belə gəlirsə, istiqamətdə hamısı qeydə alınır. Bu istiqamətdə gəlirsə, heç biri qeydə alınmaz. Və bizə ona görə də şüanın perpendikulyar komponenti lazımdır detektorlara. Birinci olaraq nə yaza bilərik? Göstərəm. Deyək ki, cismimiz, mənbəmiz buradadır və onun mövqe vektoru bu şəkildə olacaq. Və bu da y oxumuzdur, yaddan çıxmasın. Y və x ox. Saat əqrəbinin əksi istiqamətində, yəni bu istiqamətdə müsbət götürülürdü və bu da eta bucağımızdır. Və bizə uzaq, yəni distant, uzaq bir yerdən gələn şüalar hamısı perpendikulyar, daha doğrusu paralel gəlirlər. Yəni, biri belə gələcək, biri belə gələcək, biri belə, belə, hamısı paralel gələcəklər, hansı ki, şəkildə göstərilmişdir. Və bizə lazımdır bu şüanın perpendikulyar komponenti. Yəni bu. Eyni ilə də bu cisim üçün deyək ki, həmin şüa buna mövqe vektoruna paralel olmalıdır. Belə götürsək, və bizə onun yenə də perpendikulyar komponenti lazımdır. Bu bucağa beta, bu bucağa gamma işarə eləyək. Və indi P1 gücümüz nəyə bərabər olacaq? P1 gücü həmin mənbədən gələn sel, yəni F kimi işarə eləyə bilərik onu. Bu sel vurulsun detektorun sahəsi və bu selin hamısı deyil, ancaq onun perpendikulyar komponenti, yəni F bu halda, daha sonra bir budur, bu halda kosinus gamma. İkinci P2'miz üçün isə F vurulsun A vurulsun kosinus beta olar. Bizdə P1 və P2 olduğundan tərəf-tərəfə bölə bilərik. P1 bölü P2 bərabərdir F vuralar ixtisar olunar. Kosinus gamma böl kosinus beta. Bunu da kalkulyatorla hesablasaq verilən dəyərləri bu təxminən 0.574 dərəcə. 0.574. Burada 3
decimal place qədər yazsaz uyğundur. Yəni minliyə birlərə qədər yuvaraqlaşdırsaq. Çünki çox uzun cavab, yəni bütün rəqəmləri doldurmaq olmaz. O halda xəta ola bilər. Xəta ola bilər dedikdə yoxlanılan rəqəmlərlə üst-üstə düşməyə bilər. Yoxlanan rəqəmlərdə götürülür ki, şagird bunu üçüncü və yaxud da ikinci decimal place-ə qədər yuvaraqlaşdırsın. İndi isə həndəsə hissəsinə keçək. Həndəsə hissəsində biz eta ilə beta və qamma arasında əlaqələri tapmağa çalışacağıq. İndi soldakı üçbucağı daha böyük şəkildə çəkəcəm. 90. Tutsaq perpendikulyarı. Bura beta demişdik. Görə də qarşılıqlı bucaq olduğundan burada beta olacaq. Bura alfa bölü 2. Bura eta idi. Buradakı 90-dır çünki perpendikulyardır. Burada 90 çıx alfa bölü 2-dir. Xarici bucağın xassəsinə görə 90 çıx alfa bölü 2 bərabərdir. Beta üstə gəl etaya. Bu birinci əlaqəmiz. İndi isə ikinci üçbucağı çəkək buradan. Bu şüaya paralel olmalıdır. Həmin bura gəlib çatan şüada. Və buna perpendikul, buna qamma demişdik. Uzatsaq. Gəlib çatar bura. Və bu qammadırsa, bu da eta, burada 90, alfa bölü 2. Bura qammadırsa, burada qamma olmalıdır. Və gördüyünüz kimi burada bir 4 bucaqlı var. Daha doğrusu 5 bucaqlıdır. Biz 5 bucaqlının bucaqlarından istifadə edə bilərik. Və yaxud da elə 4 bucaqlını da götürə bilərik. İndi baxacaq. Bura qammadırsa və burada etadır, düzdür. Burada etadır. Və burada 90 dərəcə olmalıdır. Bura etadsa, bura 90 çıx eta olacaq. 1, 2, 3, 4, 5. 5 bucaqlı ilə hesablasaq, bütün daxili bucaqların cəmini toplasaq, bizə verər 540 dərəcə. Məsələn, bu bucaq bizdə 90 üstə gəl eta üstə gəl. Bu alfa bölü 2 bizə verir alfa üstə gəl. Bu bucaq bizə deyər 180 dərəcə çıxılsın. Eta çıx alfa bölü 2 üstə gəl. Bu bucaq 90 üstə gəl. Qamma üstə gəl 90 çıx eta. Bu bizə verəcək 540 dərəcə. 90, 180, 90, 90, 50, 540-dan da 450-ni çıxarsaq 90 qalır. Və sol tərəfdə dəyişənlər saxlasaq. Eta üstə gəl alfa çıx eta çıx alfa bölü 2. Üstə gəl qamma çıx eta. Etalar gedər. Bərabərdir 90-a qədər sağ tərəfdə. Alfa çıx alfa bölü 2, alfa bölü 2 eləyər. Alfa bölü 2-ni atsaq onu mənfi alfa bölü 2, yəni 90 çıx alfa bölü 2 bərabər olar. Qamma çıx etaya. Bu da ikinci tənliyimiz. Bu iki tənliyimiz və bir də yuxarıdakı tənliyi, 3 tənliyimiz var deyə 3 dəyişənimiz var deyə hər birini tapa bilərik rahatlıqla. Elə yuxarıdakı tənliyi aşağıya köçürsək, kosinus qamma böl kosinus beta bərabərdir 0,574. Qammamız nəyə bərabərdir? Kosinus
90 çıx alfa bölü 2 üstə gəl eta. Betamız nəyə bərabərdir? Kosinus 90 çıx alfa bölü 2 çıx eta olacaq. Sadəcə işarə fərqi var idi onlarda. Bərabər 0-dan 574. Bir də alfa bizə məlumdur. 120 dərəcə idi. Bölü 2 60 dərəcə. Bu da eləyəcək 30 dərəcə. 30 dərəcə. Bu isə tənlikdir. Tənlikdə bir dəyişən var və bizə heç bir açılmış. Bu isə yerinə qoymaqla həll oluna bilən bir tənlikdir. Ona görə də kalkulyatorlarımızı götürüb kosinus 30 üstə gəl. Başlayırıq, məsələn, eta 0 ilə 90 dərəcə arasında dəyişəcək deyə 0-dan 90 dərəcəyə qədər bir ədəd qoyub yoxlaya bilərsiniz. Məsələn, mən 10 dərəcə qoyacağam. Bölünsün kosinus 30 çıx 10 dərəcə. Bu bizə verdi eta və bu kəsir. P, K deyək. Eta və K. Cədvəldə yazsaq, məsələn, etaya verdiyi 10 dərəcə. K'mız oldu 0-dan 815. Kosinusda 0-90 dərəcədə, yəni birinci rübdə dərəcə artdıqca azalır. Bu görə də bizə lazımdır elə dərəcə, etanı artıraq. Etanı 10 dərəcə yox, 20 dərəcə yazaq. 20 dərəcədə K 0-dan 653 olur. Və get-gedə yaxınlaşırıq bu 0-dan 574 dəyərinə. İndi isə gəlin 25 qoyaq. 25 bizdə onda 0-dan 576 və çox yaxınlıq dəyəri. Gəlin qoyaq 25.5 indi. 25.5 olduqda dəyərimiz olur 0.568 və istədiyimizdən çox azaldı. Deməli ki, 25.5 yox, hardasa 25.2 qoyaq gəlin yerinə. 25.2 dərəcə. Dəyərimiz oldu 0-dan 573 və 25.1 qoysaq dəyərimiz olur 0.574 və etamızın dəyəri də təqribi bərabərdir 25-dən da 1 dərəcə olur. Bu A variantımızın daha doğrusu birincisinin, yəni A variantı hesab etmək olar, həlli idi. İndi isə ikinci hissəsinə keçək bu sualın. Uzaqda yerləşən bir mənbədən x, y müstəvisində olması vacib deyil. Yəni ki, z müstəvisində də ola bilər. 3D baxmalıyıq bu məsələyə. Gəlin tək bir siqnal nəzərdən keçirək. Bu siqnal daşanın hər iki P2 tərəfindən qeydə alınır. Siqnalın maksimumlarının qeydə alınma vaxtları müvafiq olaraq S1 üçün T1 və S2 üçün T2-dir. Əgər T1 çıx T2 plus minus 0.1 millisaniyə olaraq xətalı ölçüldüsə, onda mənbənin yerləşə biləcəyi səmavi sferanın hissəsini F müəyyən edin. Deməli, əgər hər iki peyk bunu müəyyən edə bilsə, biz məsələnin başında deyilmişdik ki, bu peyklər 180 dərəcə faza fərqi ilə fırlanırlar. Yəni biri buradadırsa, digəri də buradadır. Bu da yerdir. Deyək S1, deyək S2. Və T1 çıx T2 də bərabərdir. Plus minus 0.1 millisaniyə. Bizdə bir dənə obyekt var. Səmavi obyekt. Hansı ki, birinci cisim ikinci cisimdən daha gec qəbul edir onun siqnalını. Biz bayaq A variantına baxanda da mən qeyd elədim ki,
istənilən uzaq obyektə, istənilən uzaq obyektdən şüa bizə paralel gəlir. Yəni, sən deyə obyekt uzaqda, amma məsələn buradadır. Ondan bizə şüa belə, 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 ancaq paralel gələcək. Və biz təkcə birinə baxsaq, məsələn bu. Bu əlbəttə ki, S2-yə daha birinci çatacaq bu siqnal. Niyə? Çünki buna perpendikulyar olan xətt daha yaxındır mənbəyə. Və biz bu məsafəyə D2 məsafəsi deyə bilərik. D2 bərabərdir C T2. Yəni T2 zamanında S işıq sürəti ilə gələn şüa D2 məsafəsini qət edib və S2 bunu qəbul edəcək. Amma S1 üçün bu məsafə biraz daha çoxdur və zaman da daha çoxdur, yəni daha gec qəbul edəcək. Bu qədər delta D qədər daha çox olacaq və D1 də bərabərdir CT1-ə və delta D də bərabərdir D1 çıx D2 bərabərdir C T1 çıx T2 T1 çıx T2 ilə delta T desək C delta T bərabərdir delta D-yə. Amma bizə bucaqla bir əlaqə lazımdır. Çünki bizə sferanın hissəsi deyir. Sferanın hissəsi dedikdə yer kürəsi ortada olan bir sfera nəzərdə tutulur. Bir R radiuslu sfera. Bu R çox böyükdür. Amma deyilir göy sferi. Göy sferi üzərində ekvatorial koordinatları göstərmək olar. Düz doğuş, meyl və bu kimi koordinatlar göy sferi üzərində göstərilir. Və biz ona görə də bucaq lazımdır. Bu bucağa teta desək, delta D-ni radiusla, yəni peyklərin orbital radiusu ilə ifadə edə bilərik, hansı ki, bu da şərtdə bizə verilmişdir. Bura tetadırsa, burada tetadır. Onda delta D həm də bərabərdir 2R kosinus teta. Və kosinus tetamız bərabərdir C delta T bölü 2R. Amma bizə təkcə bu delta T-ni tapmaq, təkcə bu tetanı tapmaq məsələmir. Niyə? Çünki bizim xətamız da var. Özə göy sferin hissəsini nəzərdə tutulub. Bunu necə göstərmək olar? Yer kürəsi deyə buradadır və peykdə teta qədər məsafədə, teta bucağı qədər buradadır. Və bu peyk harda yerləşsə, yəni deyilmişdi məsələdə ki, x, y müstəvisində olması vacib deyil. Yəni, z müstəvisində hər hansı bir yerdə yerləşsə, biz yenə də həmin teta bucağını müşahidə edərik. Necə yerləşsə, onu bir intuisiya ilə fikirləşə bilərik ki, bir böyük çevrə boyunca yerləşsə, baxın, belə bir çevrə boyunca yerləşsə, belə bir çevrə boyunca, indi yaxşı göstərmədim burada, belə bir çevrə boyunca yerləşsə, yəni bu, burada yox, burada və yaxud da buralarda olsa, yenə də eyni hadisə müşahidə olunacaq. Biz onu sfer üzərində göstərə bilərik. Hansı ki, göy sferi adlanır. Deyək ki, obyektimiz buradadır və dediyimiz kimi bütün bu çevrə boyunca ola bilər. Mövqeyi. Bucaqda teta. İndi bizdə xəta var deyə bu teta 1 və teta 2 olacaq. Yəni teta 1 və teta 2 arasında ola bilər. Yəni kosinus teta 1 bərabərdir C deyək delta T xətasına dt deyək. T bölünsün 2R. Teta 2 isə C delta T çıx dt bölü 2R olacaq. Deməli, teta 1 və teta 2 bucaqlar arasında yerləşəcək həmin sahəmiz. Bunu silsək.
Bu bir də baxaq hansı daha böyükdür. Kosinus daha böyükdürsə, bucaq daha kiçikdir. Yəni teta 1 daha kiçikdir, teta 2 daha böyükdür. Teta 2 budur, onda teta 1 də budur. Və bir də bu çevrə üzərində yerləşə bilər. Yəni bu sahə arasında, bu iki sahə, iki çevrə arasındakı sahədə yerləşə bilər bizim obyektimiz və yəni sferanın bu hissəsində yerləşə bilər. Və bizə lazımdır bu sahəni sferanın sahəsindən ifadə eləyək. Bunu necə ifadə edə bilərik? Bizdə kürənin buna deyilir segment, səhv eləmirəmsə, segmentin sahəsinin düsturunu bilirik. Sahə 2pi r h-a bərabərdir. H isə bu segmentin hündürlüyüdür. Yəni bu hissə. Və bu hissədə necə tapa bilərik? R kosinus teta 1 çıxsın R kosinus teta 2. Bu sahəni də bütün kürənin sahəsinə bölsək, biz yerləşdiyi sahənin sferanın səthin sahəsi ilə sahəsindən asılılığı müəyyən edə bilərik. Daha sadələşdirsək, yeri çıxarsaq, kosinus teta 1 çıxılsın kosinus teta 2. Bunu da bölsək 4 pi r kvadrata. Pi r kvadratda ixtisar olar 2 ilə bu 4 də gedər, qalar 2. Yəni son cavabımız 2-də 1 f bərabər 2-də 1 kosinus teta 1 çıxılsın kosinus teta 2 və teta 1 və teta 2-ni də əvəz edə bilərik. Daha da açıqlayıcı olsa 2-də 1 ortaq məxrəci çıxarsaq çölə C delta t üstə gəldi t çıxılsın delta t üstə gəldi t. Delta t'lər ixtisar olar və sadəcə gördüyünüz kimi xətadan asılıdır bu sahənin bütün sferanın sahəsinə nisbəti. C böl 4r uzun 2-dir. 2-lər də gedər 2. Cavabımız C t böl 2r olar. C işıq sürəti, r orbital radius, t isə zamanın xətası idi. Hansı ki 0,1 milisaniyə bərabərdir. Bunlar da qiymətlərini yerinə yazdıqda, indi mən hesablamayacağım, həllərdən baxacağım. 2,13 vuran üstü -3. Yəni kifayət qədər azdır ehtimal. Bu qədər. Bu videoda birinci məsələni həll elədim. Gələn videolarda da növbəti məsələləri həllini yerləşdirəcəm. Sağ olun, sağlıqla qalın.